Ne kadar garibe görünse de, düz 23 ildir ki, bugünkü kahramanım öten günlerin sorağıyla şehirler, eləcə də bütün hayatı əks olunan gündelik yazır. Bir insana xitabən qələmə alınan bu yazılarda neler yoktu? Ötenleri hatırlayır, onsuz keçən her günün, her anın hesabatını verir. Dərdim bölüşür, sevincim paylaşır. Beləliklə, 22 il öncə dünyasını dəyişmiş ömürgün yoldaşı ilə bir ömrü paylaşaraq yaşamaqda davam edir. Və bütün bunlar sürət əsri adlandırdığımız 21-ci əsrdə baş verir. Elə bir dövrdəyik ki, hadisələr zaman o qədər sürətlə dəyişir ki, arxada qoyduğumuz günlər çox zaman bizə nə vaxtsa seyr elədiyimiz kino lenti kimi gəlir. Ancaq bu taleyə boymur, hər hansı bir filmdən və yaxud romandan deyil, gerçək həyatdandır. Və bu qeyri-adi sevgi, illərin sınağından çıxan bu sədaqət insanı təəccübləndirir. Bu sevgi tarixçəsini izlədikcə, elə siz tamaşaçılar da təəccüblənəcəksiniz. Bugün haqqında danışacağım və həmişə adları qoşa çəkilən Sona ilə Çərkəz müəllimi, Bakı Dövlət Universitetində tanıyan yaxın çevrəsi, tələbələri kimi. Sonralar bu xanımın sədaqəti dildən dilə, eldən elə yayıldı. Çərkəz müəllimi vaxtsız itirən Sona xanım, bütün təhsilini rus dilində alsa da, özü də ixtisasca rus dili müəlliməsi olsa da, ömürgün yoldaşının yoxluğundan sonra ilk dəfə əlinə qələm alıb ana dilində dövrümüzün sədaqət sevgi tarixçəsini yazacaqdı. Bu yazılarda Azərbaycan dilinin el gözəlliyi boy verəcəkdi. Çünki Çərkəz müəllim xalq ruhuna, folklora bağlı bir alim idi. Sona xanım, Çərkəz müəllimə ünvanladıqlarını da elə onun ruhuna yaxın tərzdə qələmə alıb. Azərbaycanda elə qələm əhli tapmaq mümkün deyil ki, Sona xanıma məktub yazmasın. Hətta onu qiyabi tanıyanlar belə bu sədaqətin qarşısında baş əyib. Və nə vaxtsa, elm adamı, alim kimi, həmkarları, tələbələri arasında tanınan Çərkəz müəllimi ölümündən sonra milyonlar tanıdı. Özü də lap yaxından. Həmişə bir gedib bir gələn, saatlarla bir-birini gözləyən bu ailəni bir çox universitet məzunu kimi mən də tanımışam. Axşam şöbəsində oxuyurduq, dərslərimiz saat 7-də başlayırdı və Sona müəllimənin 2 qoşa saat dərsi olurdu. Və bu zaman gündüzün hay həşirindən əsər əlamət qalmayan, səssizliyə qərq olmuş universitetin dəhlizlərində Çərkəz müəllim var gəl edərək Sona müəlliməni gözləyirdi. Və ilk baxışda bu hal təbii qəbul olunurdu. Fikirləşirdik ki, yəqin uzaqda yaşayırlar. Ancaq məlum olanda ki, evləri universitetin lap yaxınlığındadır, hər kəs təəccüblənirdi və tələbələr onları bax belə tanıyırdılar. Ötən əsrin 70-ci illərindən, daha dəqiq desək, universitetə qədəm qoyduqları ilk gündən onları hər kəs belə görürdü. Bir-birinə olan səmimi münasibəti, sevgisi ilə bu ailə universitetin tarixinə sözün əsl mənasında həkk olundu. Qarşılıqlı hörmət, əsl sevgi necə olmalıdır? Universitetin tələbələri elə bu ailənin timsalında əsl həyat dərsi keçirdilər. Bu onların qoşa çəkdikləri ilk və son şəkilləridir. Kameranın yaddaşına qoşa düşənə qədər adidən adi həyatları olub. Hər ikisi Saatlı rayonunda yaşayıblar. 4 bacının bir qardaşı olan Çərkəz atasız böyüyüb. Böyük vətən müharibəsi zamanı atasını itirəndə o çox kiçik olub. Ağlı kəsəndən isə bütün ömrü boyu bir sözünü iki eləmədiyi anası Pürzə xanımı həm də elə ata əvəzi bilib. Amansız müharibə o nəslin bir çox nümayəndələri kimi elə Çərkəzin uşaqlığını da əlindən alıb. Anasının tikdiyi çarıq ilk ayaqqabısı olub. Balış üzündən hazırlanan torba isə ilk məktəb çantası. Ocaqda 6 qapqara qaralmış qazanın kömürü isə ilk mürəkkəbi. Amma bütün bu çətinliklərə baxmayaraq oxuyub ali təhsil alıb. O zaman Kirovun adını daşıyan universiteti bitirib. Xalq şairi Səməd Vurğunun böyük qardaşı Mehdixan Vəkilov
Tələbələrə arasında fərqlənən Çərkəzə təklif edib ki, sən mütləq universitetdə qalmalısan. Çərkəz isə, anam məni gözləyir deyir və məhz anasının xətirinə geriyə kəndə dönür. Elə öz məktəblərində işə başlayır. Sonra xanımla Çərkəz qohum olsalar da bir-birlərini sonralar tanıyıblar. Firavan həyat sürən böyük bir ailənin ilki olan Sonanın Çərkəzlə ilk tanışlığı Novruz bayramına təsadüf edib. O dönəmdəki kəndlərində rus bölməsi bağlandığından son sinifləri o dövrkü Xanlar rayonunda oxuyan Sona bayrama evə gəlibmiş. Və növbəti axı çərşənbələrin birində mənim 18 yaşım var idi artıq. Belə oldu ki, bayramda da rayon yeri yumaq, ağartmaq, təmizləmək, divarları təndirə qədər belə. Anam da, mənim anam da müəllimədir, ömrü boyu müəllimə işləyib, 60 illik müəllimlik pedaqoji stajı var. Anam da həm məktəb, həm çox böyük ailə. İndi atam qəflətən gəldi, başqa rayonda işləyir, polis kişisi də gəldi ki, bəs hazır deyilsən, gedib Firuzə xalanı təbrik edeyim. Bayramlaşım, daha doğrusu təbrik indi biz deyirik, bayramlaşım. Anam dedi ki, ay Mamit, nə olar, sən get, mən ayrı vaxt gedim. Bu cümləni mən kitabımda da işlətmişəm deyə, olduğu kimi, yəni xatirimdə qaldığı kimi də deyirəm. Atam belə çevrilib mənə baxdı, yəni filan dedi ki, onda sona ilə gedək. Heç getmədiyim evdə, heç getməmişəm, heç o ailə ilə heç kimlə yaxın deyiləm. Bilirəm kimdilər, atamın qohumlarıdır və s. kənddə ilə qohumlarıdır, çox 10-cu sinifin şagirdiyim. Düşüb atamın yanına hədiyələr əlimə götürüb, anam nə qoyub, nə bağlayıb, bağlamadı, atamla getdik. Getdik, yenə deyirəm, çox qəribədir ki, mənim qaynanamın evi də o axarlı, baxarlı deyirlər, elə bir ev idi. Mən ilk dəfə o evə o gün qədəm qoydum və görünür, taleyim də o gecədən həll oldu. Gəldi evə, gördük çox səsköy var, lampa işığı, üç balaca otaq, qamışdan hörülmüş divarları olan belə otaqlar o evdə Çərkəzin gəncliyi keçmişdi. Durur bugün də o ev o kənddə. Heç belə bir adi bir qohum evinə gəlmişəm və atamla anam. Girdi evə, Çərkəzdə, indi bilirəm ki, Çərkəzindir deyirəm, çıxdı çox gözəl, təkrar olunmaz yaraşıqlı bir gənc, atamla qucaqlaşdılar, öpüşdülər, görüşdülər, getdilər kişilər. Kişilər oturan otağa, biz də qadınlar. Başqa bir otağa, belə uzun yerdən süfrələr açılıb, mən 40 ilin, bəlkə 40-dan biraz artıq ilin sözünü danışıram. İndi xatirimdə qalan bir şey deyəcəm, heç deməmişəm, heç bir verişlərdə də. Ara-ara qapının ağzında, boyu o qədər hündür idi ki, bəlkə boyu məni belə niyə qapının ağzını tutdu. Ayaq üstə qapının ağzında durub, belə cəmaatın hamısına baxırdı, mən demirəm, mənə baxırdı. Oturanlara Çərkəz. Qadınların otağına, nəsə istəyirdi anasından, bacısından və belə baxıb keçirdi. Mən fikirləşdim ki, qapıya görürsə necə keçir, qapıdan boy uzundur. Hətta bunu o an fikirləşdim. Evlərinin yanında bir arx kanal gedir, arazın bir qoludur, körpü var üstündə. Ora qədər fanar deyirlər, əl lampası. Çərkəz bizi məndən atam, qaynanam görüşdü, nə yaxşı oldu son anda gətdi, nə yaxşı oldu görüşdü filan, Allah gələn bayrama bu olsun, olsun. Xeyr duası ilə bizi yola saldı. Onlar evə daxil oldular, Çərkəz isə bizlə gəldi, körpüyə qədər. Bu yanı dəqiq yadımdadır. Bəzən düşünər də kimsə niyə yadımdadır, amma bilmirəm, yadımdadır. Körpüyə çatanda, bilmirəm valla, mexanik oldu, öz elədi, fanarın ışığını mənim üzümə saldı. Ki hətta mən belə, üzümü də çevirdim işıqdan, saldı və sonra tez aşağı saldı, işığın belə gedişini gördüm ayağıma qədər. Sonra atama döndü, yəni atam da işdən şübhələnməz, qohumudur, gedir, gəlib, dedi, sonra nə vaxt gedəcək. Mən 2-3 gündən sonra xanlara qayıdıram. 10-cu sinifdəyəm, bayram qutarır, gəlmişəm, rübimiz başlayır, gedirəm. Atam dedi ki, bu həftə özüm aparım. Gecə seyrə qalsın, bəs salam. Yəni, ya dayanmaq, ya da elə şeylər yoxdur atam yanımızda. Ayrıldıq, gəldik, təqribən aprelin 3-üydümü, 5-üydümü, xalam dedi ki, sənə qızım, xalam biz Allah rəhmət eləsin, bir sabah bir qadını dedi ki, məktubda gəlib qızım, bir dənə də at kritika, o zaman açıqçaya da at kritika deyirdilər rusca. Aldım, imza yox, ad yox, tarix var, güldü bir dənə buton və iki cümlə yazılıb. Yəni, onu heç xalam bilə başa düşünməz, kişidir yazan, oğlandır, qızdır filan. Unutma ki, təqribən üstündən 20 gün keçmişdi. Heç zaman unutma ki, sənin taliyə ulduzun elə bu kənddədir. Və salam.
Bu dönemdə ədliyyə orqanlarında çalışan atası ayrı rayona işləməyə gedir və sona saatliyə qayıtmalı olur və yarı könül Azərbaycan bölməsində məktəbi başa vurur. Bəs hər kəs sorular mənə danışır ki, mənə bir fürsət düşdü. Atam da çox qiymətləndirirdi Çərkəzin qohum kimi ağlını. Həqiqətən çox qeyri-adi insan idi. Ağlı, düşüncəli, hər hərəkətini bilən, böyüyün hürmətini qazanan. Atam onun dost kimi idi, hələ biz ailə qurmadı. Bir dostu da sanki Çərkəz idi. Deyir ki, Mamit müəllim atama belə müraciət edirdi ömrün sonuna qədər. Mən belə bir fikirə gəldim. Sizin sözünüzdən maarif müdürü çıxmaz. Sonanın dokumentlərini də aldırın, verin bizə kəndə. İstəyən də gələr, istəyən də gəlməz. Nə qalıb ki, fevral, mart, aprel, may. Sonra burada imtihanlarını verər, Azərbaycanca yazar filan, kömək eləyərik. Və atamın beyninə batır. Çox da elə hər kəs eşidən adam döyüldü. Açığını deyim ki, elə bir mənim üçün o böyük vəzifədən kiçik vəziyyət düşən adamlar kimi Rus bölməsi, Rus dili bir xeyli tərəddüd edərdim. Demək olar ki, mart ayında getdim. Fevral ayı getmədim yəni. 11-ci sinifə getməliyim. Tərəddüd içindəyim. Martın 3-ü, 4-ü yenə gəldim məktəbə. Dedilər ki, daha gəlməlisən. Mamam da müəllimədir, anam. Deyir ki, bəs məktəbdən deyirlər ki, adı yazılıb, bir gəlsin, görürsün. Gəlirəm, gəlib dərsizsə müdürü jurnalı verməyə və mən görür, deyir, xoş gəlib səs olun. Bir daha görürəm ikinci dəfə bu adamı. O macəra, o eşq orta məktəb skamikasından başlayıb. Amma bu eşq gizli qalıb. Bu qeş faş olunmayıb. Çünki özü abırlı adam idi axı. Özü ismətli adam idi mi? Aləmə gəçəkməyib. Elə mən gələndə, ikinci rübdə, 10-cu sinifdə dərs deyilmiş. 10-cu sinifdə ədəbiyyat dərslərini verir başqa bir müəllimə, bizi götürür. 11-i götürür və mən demək olar ki, hər gün ədəbiyyat dərslərində görürəm Çərkəz müəllimi. İlk məktub 8 mart günü aldım, gündəliyimin arasında. Və sonra hər şey orada məlum idi, 16 səhifəlik. Bütün həyatımın hamısı orada var idi. Yəni, nə olacaq, nə ola bilər, nə ola bilər və s. və ilaxır. Və ondan sonra, bəli, artıq hər şey məlum idi. Sonaya ünvanladığı ilk məktubda sanki gələcək həyatlarını qələmə almışdı. Ailə quracaqıq, sonra isə sən qiyabi oxuyacaqsan. Həqiqətən də hər şey planlaşdırdıqları kimi olur, ailə qururlar. Sonra isə Çərkəzin özü Sonanı Bakıya, imtihana gətirir. Sona xanım 3-cü kursda oxuyanda isə elmi işlə məşğul olmaq istəyən Çərkəz qərar verir. Bakıya köçürük və beləliklə onların taliyi həmişəlik universitetlə bağlanır. 1966-cı ildə nə səhv eləmirəmsə, Bakı Dövlət Universitetinin Filologiya Fakültəsinə gəlib işləməyə. O səssiz, küysüz, sözdən, söhbətdən uzaq bir adam idi. Həmişə əlində qələm, sabah eləcə bu sağ tərəfdə oturardı, işi ilə məşğul olardı. O qədər təvəzzəkar, o qədər sadə adam idi ki, bir dəfə səsini qaldırmazdı. Bir yazı yazmışlar onun haqqında ki, elə bir Çərkəz müəllimin adının yanına xalq yaradıcılığı sözü yaraşırdı. Yəni onun o Köroğludan danışanda, Nəbidən, xalq yaradıcılığından filan sanki İçində var idi bunlar hamısı. Mövzu götürdü Süleyman Rəhimov və xalq yaradıcılığı. Günün bu günün özündə də hər dəfə mən Filologiya Fakültəsinin ikinci mərtəbəsinə daxil olarkən mənim gözlərim Çərkəz müəllimi axtarır. Çərkəz müəllimi axtardığımız anda Sona xanımı onun yanında görürdü. Çox qəribi idi. Bunların sevgisi də çox qəribi idi. Bunların bir-birinə olan münasibəti də, siz mənim səmimiyyəti inanın, onlar təkcə bir ailə üzvü deyirdilər, onlar həmkar idilər, onlar dost deyirdilər. Mən biraz iddialı adam deyiləm, onu da çox qiymətləndirirdi Çərkəz. Mən elə bir adam deyildim, var indi qadınlar görürəm, mən bu toyonu giydim, onu giyənmərəm, nədən mənim qarşıdaşım yoxdur. Həyatım boyu onun yanında onu demədim, çünki mən elə tərbiyə almışdım, mənim anam da heylə adam idi, heç vaxt yoldaşına nəsə bir iddia eləmirdi. Bir də mən bilirdim axı, ikimiz bir yerdə işləyirik, nəyə Çərkəzin qüvvəsi çatır. Bir də açığını deyim, senin çıxam, o sual verildi, bu yadıma düşdü, heç yadıma düşmədi. Çərkəz o qədər dolğun, o qədər qədir bilən, o qədər bir stəkan çaya qarşısına qoyanda onu qiymətləndirən bir insan idi ki, mənim ondan maddi nəyəsə omacağım çox cılız görünərdi.
Özü isə onların hamısını dəfələrlə mənə dedi. Filan kəs filan şeyi geyirir, sən alardım. Keşke imkanım ola. Bilirsin, Sıravi müəllim idi. Şərkəz müəllim heç vaxt heç kəsin qarşısına əyilməyib. Əyilməz vicdanı böyük heykəlin Səməd Vurğun demişkən. Əylən insanlardan olmayıb. Baş üstə deyən insanlardan olmayıb. Amma nəzakətli olub. Amma qabiliyyətli olub. Amma bacarıqlı olub. Amma tələbələrində sevimlisi olub. Boy onda, buxun onda, yaraşıq onda, danışıq onda, qabiliyyət onda. Onun dərsinə gedəndə elə bilirdin ki, anan sənə layla çalır. Mən getməliyəm bir yaxın dostumu, rəfiqəmin evinə, dəyməyə, ad gününə, bayrama. Çərkəz getməyəcək o evə məlumdur. Mənlə də bərabər, bir deyil ha, minlərcə dəfə. Yorğundur, işi var, sabah dərsi var, filan filan filan. Hamısı qoyulacaq bir yana, qaşlarını çatmadan hazırlaş, gidək. Onun üçün darıxırsa, nə var burada, gidək, gələk. Və mən 3 saat, 2 saat, saat yarım. Kimsə xəstədi ziyarət eləyəcəm, kimsə yoldaşı xəstədi ona dəyəcəm və mən qalxıram yuxarı, bilmirəm orada nə qədər dayanmalıyam ki, o xəstədən əhval bilim, onunla söhbət edim. Və qar yağıb, bəzən qar yağır və mən o evyəsinə deyəndə ki, çərkəs həyətdədir, təəccüblə gözlərim belə edilməni, bir belə zaman sən də dinlənmirsən və o adam baxır balkonuna mı, blokda mı, mən gəlirəm, yaxınlaşıram, deyirəm çərkəs, başda da sən o qədər söhbətmi şirin. Deyir, əşi, sən onunla fikir eləməsən, de görüm nə var, nə yox, necədir? Bütün xoşbəxt ailələr kimi ömür sürürlər. Övladları Əli və Çingizlə fərəhlənirlər. Universitetdə dərs deyirlər. Şərkəz müəllim elmi iş üzərində işləyir və bir-birini sözsüz başa düşürlər. Hər yerdə, hər zaman onları qoşa görüblər. Bəzən universitetdə yarı zarafat, yarı ciddi deyərdilər ki, nə vaxt sizi görürük elə bir yerdəsiniz. Ancaq ailənin dilə gəlməyən, ancaq ciddidən ciddi qanunları var idi. Bu qanunları diktə eləyən isə ilk növbədə ana haqqı olub. Şərkəz müəllimdən danışarkən, gərək ilk növbədə onu oğul kimi tanıyasan. Bu, hər dəfə ana kəlməsi deyəndə elə bir ki, siması dəyişirdi, dodağı cadar-cadar olurdu. Həmişə deyərdi, anama gələn mənə gəlsin. Dedim, Şərkəz müəllim, bu nə sözdür deyirsən, anam buna razı olarmı? Anası xoşbaxtdır ki, Şərkəz müəllim kimi haqqı itirməyən gözəl bir evladın çiyinlərində bu torpağa tapşırdı. Halal olsun Şərkəz müəllimə. Onun anasına olan münasibəti hələ indi də çoxlardan xatirindədir. Anasının bir kəlmə sözü iki ola bilməzdi. Və bu yaxın ətrafına, qohum əqrabiya, hamıya gün kimi aydın idi. Şərkəz müəllim üçün göydə Allah, yerdə anası idi. Anam deyirdi, mənim yerdəki Allahımdır. Deyirdi, kim nə barədə danışır danışsın, anam haqqında ancaq ehtiramla danışsın. Məni sevirsinizsə, mənə hörmət edirsə, mənə yox, bütün ətrafına. Kənddəki qohumlarına, burada mənim qohumlarım, ancaq anama diqqətli olun. Anama qarşı diqqətli hesab edin, mənə qarşı. Könlünün o həzin laylasına qurbana əziz ana. Sona xanım bu haqda danışmadı. Ancaq Çərkəz müəllimin ölümündən sonra qələmi sirdaşa çevirən bu xanımın yazılarındakı üç nöqtələr çox mətləblərdən xəbər verir. Zamanı qabaqlamayaq, o vaxtlarsa bu ailənin qapısı qohum əqraba, eləcə də hər kəs üçün açıq idi. Uzun müddət Dağlı məhəlləsində balaca otaqlarda yaşayıb. Bir dəfə mən onu tanıdığım illərə deməyib ki, evin darısı qaldı içərində, amma qəlbi böyük olub. O balaca evdə, o balaca otaqda kimlər gəlib yaşamayıb. Kimi xəstəxanaya gəlib, kimi ali məktəbə gəlib. Sana xanım və Çərkəz müəllim hər hansı bir insana vaxtını sərf eləyib, evinin qapılarını açıb, süfrəsinin ləziz yeməklərini yedirdib. Yəni, bunun əvəzini istəməyiblər. Bir dəfə nə Sana xanım, nə Çərkəz müəllim alınlarını turşutmayıblar. Deyiblər ki, qonaq bizim ürəyimiz,
yarın ürəyimi ürəyimdədir. Səməd Vurğunun xanlar peysində deyilir. Qonağın yerini soruşursunuz, yarın ürəyimi ürəyimdədir. Onlar həmişə qonağa belə baxıblar. Bakı indi gördüyümüz Bakı deyildi. Şəhərə gəlib kənd həsrətindən yazan bir şairimizin sözü olmasın, Bakı onda Azərbaycan bölgələri üçün daha yad mühit idi. Və bu zaman Bakıya gələn bu yad mühitdə bir simsarın olması, döyməyə bir qapının olması çox əhəmiyyətli idi. Amma hər döyülən qapı da açılmırdı axı. Bax, belə bir zamanda Sona və Çərkəz müəllim böyük bir nəsil kök üçün yaşayırdılar. Bakıya oxumağa gələnlər, xəstə gətirənlərin yolu məhz bu ünvandan keçirdi. Və bu qayğılar onların elə öz qayğıları kimi ömür günlərinə hopurdu. Evimizə o qədər adam gəlirdi ki, deyir, o boyda, o cüssədə Çərkəz müəllim yatmağa yer tapmayanda belə bir küncə qısılıb yatırdı ki, təki qonaqlara rahat olsun. Bu insanların qəribə dürüstlüyü var. İndi Sona xanım, o zamansa Çərkəz müəllim gündəlik yazırmış. Axı hər günün özlüyündə haqq hesabını aparmaq, fikirlərini bölüşmək həm özünə, həm də ətrafındakilara, həm də həyata qarşı dürüst olmaqdan xəbər verir. Bu vərəqələr sonralar üzə çıxacaqdı. Bəlkə ətrafımda hansı bir qadınsa həsəd aparacaq, ah çəkəcək bir insanın yanında, yürəyi böyük, qəlbi geniş, ədəbli, ərkanlı, mədəni, gözəl, yaraşıqlı. O zamansa bu ailənin günü, ovqatı, bax bu yazılarda, video görüntülərdə inşib qalır. Mənim həyatımla əlaqədar, bir yığın 5 ilə əlaqədar olduğuna görə bir dəqiqəlik bir sirrin üstünü açım ki, mənim həyatımda 5 rəqəmi xoşbəxt rəqəmdir. 5 rəqəmində, 5 günündə 2 oğlum dünyaya gəlir, özümün toyum 5 rəqəmində olurdur. Ali məktəbə ilk dəfə imtihan verəndə ilk imtihanım 5-də olur, 15-də qurtarmışam. Aspirantoraya gedəndə də ilk imtihanım 5-də olur, 5-də qurtarmışam. Sonra bir ana kimi həddindən artıq bu işlə əziyyəti böyükdür. Bütün əziyyətlər damısı Sonanın üzərində düşübdü, üzərində cəmləşibdi. Nə qədər əziyyət çəksə də övrat yolunda, xeyir işlə yorulmaq nə olduğunu bilməyir. Və hələ tələsdirir ki, toyun gününü qabağa çəkək. Və sağlıq olsun bu günlərdə, bu yaxınlarda toy gününü təyin eləmişik. Gecəsi gündüz yoxdur ki, toy gününü səbirsizliklə gözləyir. Allah qoysa bu yaxınlarda toy olacaq, hamımızın arzusu yerinə yetəcək. Böyük övladları Əlinin toy məclisidir. Hər ikisi çox xoşbəxtdir. Övladları üçün öz seçimləri olan bir izdivac qurulur. Sona xanım indi etiraf edir ki, o zaman elə tələsirmiş ki, nişanı da, toyu da tez eləmək istəyirmiş. Toydan 2 həftə sonra saatliyə toya gedirlər. Mənzil başına çatmağa az qalmış yolda avtoqəza baş verir. Çərkəz müəllim xəstəxanaya çatdırılsa da, ona kömək edə bilmirlər.
Çatdı xəstəxanaya, oğlum ağır yaralı, dəhşət yaralı. Mən oğlumdan qorxurdum, çünki Çərkəzin nə üzündə, nə bədənində bir iynə ucu qədər zədə yox idi. Mən dimdikdi, qalxdı maşından, çıxdı, o sürmürdü, çıxdı, ayaq üstə durdu. Bir nöqtə, daxili qan axma həkimlərin bir savadlığı gətirdilər Sabirabada. 4 saatdə orada əməliyyata götürdülər ki, daxili qan axmadı, böyük qardaşım Bakıdan vertolyotla uçmaq istəyib, Füzuli böyük qardaşım sağı döndü. Onu da icazə verməyiblər, çünki yağırmış. Həmin an günün işığında leysan yağış yağdı, Muğan zonasında görünməyən. Və o yağış yağa-yağa sanki göylərə ağladı Çərkəz gözünü. Həmişəlik oldu. Uzun müddət xəstəxanada müalicə alan, oğlu Əli isə düz bir ildən sonra atasının ölümündən xəbər tutacaqdı. Beləliklə, Sona xanım, xoşbəxt günlərindən sonra çətin, sınaq dolu bir ömrün astanasına qədəm qoyur. Çərkəz müəllim vəfat eləyən günü inanın ki, bütün fakulta ağlayırdı. Çünki o qəfil ölüm Çərkəz müəllimə yaraşmırdı. Evdən çıxmadım bir il, həyətə çıxmadım. Ancaq hər ayın üçündə saatlıya getdim. Göz yumulu keçdim o yollardan və mən danışırdım onunla. Hər günümü danışırdım ona. Mən həyatımda belə bir qadın görməmişəm. İnanın ki, əgər onun qohumu, qardaşı olmasaydı, sonra xanımı saxlama mümkün olmayacaqdı. İnandırın, mən belə düz deyir, belə deyirləri, düz deyilə sevgiyə həd qoymaq düzü günahdır, cahilin hər işi sözü günahdır, eşki günah sayma özü günahdır, kim deyər eşkimdə günahkaram mən? Bu öz eşkində, bilsin, eşkini mən sizə çatdıra bilmərəm, mən belə insanları görəndə, mən inanın ki, mən ikinci belə bir insana rast gəlməmişəm. Yenə deyirəm, 25 ilə yaxındır bir dövrdür, sonra xanım 25 ildir saçını ağardı, amma çox cavan idi. Elədir ki, bir gecənin içərisində saçı ağardı onun. İnanırsınız, mən adam belə təəccübləndi. Sonra xalım hələ indi-indi cəmiyyətə qaynayır, qarışır, hamından kənarı idi. Anca fikri xəyalı Çərkəzlə idi. Hər dəfə mən saatlı söz eşidəndə bədənimdən bir o lərzə deyərləri tok keçərək adam üşüdər. Saatlı da Çərkəzin məzarı. Və hərdən düşünürəm ki, ilahi, insan öz sevimli həyat yoldaşından sonra bu qədərmi özünə qapana bilər? Bu qədərmi hər şeydə ancaq və ancaq onu görə bilər? Sonra da fikirləşirəm ki, belələri var. Elə onun bariz nümunəsi Sona xanım. Onun özü ilə bərabər ətrafındakı insanlar da sınandı. Keçmişi unudub, adi diqqəti ondan əsirgənlər də oldu. Ona çətin dönəmdə dəstək olmağı bacaranlar da. Hər ayın üçü Çərkəz müəllimin məzarını ziyarət elədi. Elə indinin özündə olduğu kimi, hər şey sanki dünən baş veribmiş kimi, təskinlik tapmayan Sonanı qınayanlar da tapıldı. Bir sözlə, bugün sədaqət, vəfa timsalı kimi tanıdığımız Sona Çərkəzlə bərabər bir çox insanlar da zamanın sərt sınağından keçdi. Hürmət, pay, mən səni harasa düzəltdim, mən səni nəsə elədim deyil ki, qabiliyyətlə qarşılamaq, qabiliyyətlə yola salmaq, halına yanmaq. Mən ağlayanda ağlamaq, mən güləndə gülmək hürmət. Hürmət diqqətdir. Amma vaxt gəlib, məqam gəlib ki, Sona xanımın bu məhəbbətə, bu sədaqətə, bu vəfaya ehtiyacı olub. Yəni, o cavabsız yaxşılıqların nə vaxtsa cavabı olmalıdır axı. Mən nə qədər ağır yaşadımsa bu itkini anama ən çox bu dünyada bu ağrının çəkilməsində mənə təsəlli olan ilk növbədə anama çox-çox minnətdaram. Nə yaxşı ki, bu günüm də var, yenə də var. Sonra çox minnətdaram yaxın dostlarımı. Çərkəzin ruhunu çox əziz tutdu mənim həmkarlarım da, kafedra müdürüm də bugün də tutur. Hər mənada mənə dayaqdılar, qəmmə, kədərmə, ağrıma, acıma sövkəkdilər. Mən bunlarla yaşadım, bunlar mənə çox, çox böyük qüvvə verdi. Dostlarım var çox etibarlı,
tanımam bir ananın öz həyat yoldaşına, başının tacına, evinin ağasına, böyüyünə bu qədər hörməti, bu qədər məhəbbəti, bu qədər sədaqəti mən ancaq Sona xanımda gördüm. Sona xanımın həyatı bəlkə də çoxlarına qəribə gələ bilər ki, yəni çox adam həyat yoldaşını itirir, qohumunu, qardaşını, əzizini, doğmasını və sonradan düşünür ki, belə də olmalıdır, barışır və bununla da gedir. Amma Sona xanım Şərkəz müəllimin ölümü ilə heç vaxt barışmayıb və bu çox böyük bir eşq hekayətidir. Hər dəfə Bakı Dövlət Universitetinə yaxınlaşanda ilk ona rəhmət oxuyuram ürəyimdə, deyirəm, sağ ol Çərkəz. Mən sən getdiyin yoldan gedirəm, sən çıxdığın pləkənlərdən çıxıram, amma heç vaxt kafedrasına girməmişəm. O işləyən kafedranın qapısını açmamışam, sağ olsunlar, hamısı qapaçılar açılmaz, özləri mənim yanıma gəlib. Mən hələ o kafedralara girməmişəm. O dərs keçdiyi otaqlarda uzun illər heç filologiyada dərsə gedə bilmədim. Sonra mənim kafedra müdürüm çox-çox təşəkkür edirəm, çox minnətdaram Ədibə xanım dedi ki, tərsinə adam gedər, xatırladar, yadında lazımdır. Onun kitablarında uydurma heç nə yoxdur. Hər mətləb, hər kəs öz adı ilə tanınır. Sonralar Sona xanımın tanıdığı, bir çox insanların adı da bu kitablarda yer alıb. Sona Çərkəz, mən nə şairəm, nə yazıcı. Sadəcə dərdimi qələmlə bölüşürəm deyir və bu kitabların sayı artıq 10-u keçib. Çox qəribədir. Şərkəzin yoxluğundan sonra ona bir vəh gəldi. Ona bir qələm gəldi, ona bir yazı gəldi. İl dönümündə mən onun bir kitab çap elətdim. Onun üçün də yenə dostlara minnətdaram, Zenfira müəlliməyə minnətdaram gəldi. Bizə yaxın dostumdur, qonşumdur, dedi. Sonra xan, nə yazırsan? İlk kitabım onun təqidi ilə çıxdı, dedi. Sonra xan, baxım nə yazırsan? Hər axşam mənə təsəlli verməyə gəlirdi. Gündəlik dözəmirəm. Bəzən də ara sıra şiirlər. Yəni, mən o sağkən heç şiir yazmazdım. Sona xanım indi sakitliyi yoxdur. Bəlkə də Sona xanım şairə olmazdı. Bəlkə də Sona xanımın qələmi belə puxtələşə bilməzdi. Sonanı Çərkəz eləyən, Çərkəzi də Sona eləyən Çərkəzin yoxluğu oldu. Arayır, axtarır, cümləsinin əzəl müftədası da, vergili nöqtəsi xəbəri də Çərkəzdir. Çərkəzdir və Çərkəz olaraq yaşayır. Mən bir il yazmasam, bir məqalə çıxmasa onun doğum günündə, mən sanıram ki, həmin il Çərkəz anılmadı, deməli yoxdur. Onun yazıları haqqında Bəxtiyar Vabzadanın çox gözəl bir məqaləsi var. Bəxtiyar müəllim hər şairi bəyənmir, bəyənmirdilər. Qəribədir ki, mən yazdım, mənə də yazdılar. İlk məktub Bəxtiyar Vabzadə yazdı, Allah onu rəhmət eləsin. Sona xanım, sözün həqiqi mənasında bir sevgi abidəsi yaratmağa müvəffəq oldu. Və onun gözlərindən, baxışlarından, ifadə elədiyi sözlərin hər birindən Çərkəz müəllimin görüntüsünü duymamaq mümkün deyil. Sadəcə öz həyatını rahat yaşaya bilərdi, amma onun içindəki o sevgi heç vaxt dəyişmir. Heç vaxt ölmür, öləzimir. Nə qədər ki Sona xanım var, nə qədər ki Sona xanım düşünür, yaşayır, onun böyük sevgisi də yaşayacaq. Çərkəz müəllim də yaşayacaq. Və bu, hər şeydən əvvəl Çərkəz müəllimin xoşbəxtliyidir məncə. Çünki belə bir sevgi dastanına tərəf müqabil olmaq hər kişiyə nəsib olur. Bugün bu ocaqda daha bir Sona və Çərkəz var. Adları bizdən olsun, bəxtləri yaradandan deyir Sona Çərkəz. Bu sevgi tarixçəsi bir gerçəkliyi də üzə çıxartdı. Sona Çərkəzin sevgisi, sədaqəti Çərkəz Quliyeva ikinci bir ömrü yaşatdı. Yeni bir tali bəxş etdi. Sona Çərkəzi nəinki ətrafına, eləcə də daha geniş mənada insanlara tanıtdı. Çərkəz Quliyevin xatirə gecələri,
yazılan kitablar, her gün, her an, onun bu ocakta hatırlanması 22 illik ayrılığın üzerine kölge saldı. Sanki onlar yenə də bir yerdədilər. Bir insan tanımadığı biri haqqında nə qədər danışa bilər ki? Amma mən babam haqqında oturub saatlarla danışa bilərəm. Çünki babam haqqında o qədər gözəl sözlər eşitmişəm ki, müəllimlərimdən, qohumlarımdan, babamın müəllim yoldaşlarından və ən əsasda nənəmdən. Ümumiyyətlə, babamı tanımaq üçün nənəmin kitabları bəhs eləyir. Nənəmin əsərlərini oxuduqca, hər səhifəsini vələqlədikcə anlamaq olur ki, bu iki insan bir-birini çox sevib, bir-birinə qarşı mehriban olub. Yəni, nənəm xoşbəxt günlərini, illərini onunla keçirib. O, rəhmətə getdikdən sonra əziyyət çəkib. Nəvələrinə, məndən bacıma, ondan sonra mehrini salıb. Amma yenə də ondan ötürü nənəm darıxır. Onun haqqında olan hadisələri yadına saldıqca biraz kədərlənir. Babamdan qalan ən xırda əşyalarda nənəm o qədər diqqətlə qoruyur ki, həqiqətən də ölüm son demək deyil. Amma bunu bacaranlar üçün. Sana xanımın bəzən insana təcrübli gələn, sanki zamana təslim olmayan, bu inatkar kədəri göstərdi ki, səni xatırlayırlarsa, səni sevirlərsə, deməli sən hələ yaşayırsan. Necə unudum səni, ürəyimdə qorudum, saçlarımda dən oldum, alnımın qırışı sən. Necə unudum səni, necə unudum səni.